Əvvəldə də qeyd etdiyimiz kimi, Word proqramını açdığımızda avtomatik yeni sənəd yaradılır və mətnin daxil edilməsinə də hazır olur. Word proqramında mətnin daxil edilməsi həddindən artıq asan bir əməliyyatdır. Yetər ki, kursoru lazımlı sətirdə yerləşdirdikdən sonra ardıcıl olaraq klaviaturada iki lazımlı düymələrə basasınız. Nəzərinizə çatdırım ki, mətnin daxil edilməsi zamanı simvol kursorun cari yerləşdiyi yerdə düyməni basdıqdan sonra yaranır və kursor öz yerini yeni yaranmış simvola nəzərən sağ tərəfə dəyişir. Deməli, mətnin daxil edilməsi üçün kursoru lazımı sətirdə yerləşdirdikdən sonra lazımı əlifbanı seçib, simvolların registrini müəyyən etdikdən sonra klaviaturadakı lazımı düymələrə basırsınız. Siz mətnin elektron yığımı zamanı ən önəmli xüsusiyyətlərdən biri ilə qarşılaşacaqsınız. Yəni söz, hansı ki sətirə yerləşməyəcək, bütövlükdə yeni sətirə köçürüləcəkdir. Süni şəkildə Enter düyməsinə basmaqla sətiri tamamlamağa çalışmayın. Çünki bu öz növbəsində yeni bir abzas yaradacaqdır ki, sonradan sizə onun, yəni mətnin formatı əməliyyatını aparmağınıza çətinlik törədəcəkdir. Əgər abzas sözü indiyə kimi sizə müəyyən bir fikri bildirən və özündə bir neçə cümləni birləşdirən mətn fraqmenti anlamına gəlirdisə də, Word proqramında həmin söz mətn fraqmenti olub, başlandığı və bitdiyi yerlər Enter düyməsinin basıldığı yerlər anlamına gəlir. Odur ki, bir abzası bitirib yenisini başlamaq lazımdırsa, Enter düyməsinə basın. Həm də bu zaman kursor yeni sətirə düşəcəkdir. Yox, əgər sizə yeni abzas yaratmadan yeni sətirdən yazı yazmaq lazımdırsa, onda Enter deyil, Shift Enter düyməsinə basın. Bu zaman məcburi ara məsafəsi yaranacaqdır. Klaviaturadakı əlifbalar arasında dəyişikliyi Alt-Shift düyməsinə və ya Ctrl-Shift düyməsinə basaraq dəyişə bilərsiniz. Və ya bunu sistem vasitəsilə də həyata keçirmək olar. Daxil etdiyiniz mətin ilkin bu formada görünə bilər. Çünki hələ format əməliyyatını aparmamısınız. Bu haqda isə sizinlə növbəti mövzumuzda danışacaq. İndi isə hazırladığınız sənədi yaddaşa verin. Biz sizinlə bu haqda sənədin yaddaşa verilməsi mövzusunda danışmışıq. İndi isə gəlin bunu birlikdə edək. Sənədi yaddaşa vermək üçün fayl bölməsindən Save As düyməsinə basın. Açılmış dialog pəncərədə faylınız üçün yer, ad və genişlənmə müəyyən etməklə Save düyməsinə basın. Faylın tipini buradan dəyişmək olar. Standart olaraq Word dokumenti kimi yaddaşa verir, amma digər tipləri də buradan seçmək olar. Məsələn, deyə hazırladığınız sənədi PDF formatında yaddaşa vermək istəyirsinizsə, onu bu qaydada buradan seçmək olar. Gəlin standart olaraq Word dokumenti kimi yaddaşa verək. Tipi müəyyən etdikdən sonra faylın adını, adətən faylın adı avtomatik olaraq sənəddəki birinci sətirdə olan sözləri qəbul edir, amma bu adı biz istəyimizə uyğun da dəyişə bilərik. Adı olduğu kimi saxlayıb, faylın yerini müəyyən edək. Standart olaraq, sənəd statusuna malik olduğuna görə Documents qovluğunu müəyyən edir, amma biz buradan digər qovluqları da müəyyən edə bilərik. Məsələn, deyə iş stolunda yaddaşa vermək istəyirik. Desktop üzərinə basaraq, iş stolu olaraq sənədin yerini müəyyən edib, Save düyməsinə basırıq. Və nəticədə sənədimizi yaddaşa vermiş oluruq. Gördüyünüz kimi. Əgər mətnin yazılması zamanı səhvlərə yol vermişsinizsə, onların düzəldilməsi üçün sözü bütövlükdə silmək düzgün olmaz. Yetər ki, səhv simvolları silib düzgün olanı daxil edəsiniz. Bunu iki qaydada etmək olar.
Kursoru səhv simvolun yanında yerləşdirin. Məsələn, gördüyünüz kimi respublikası sözündə ı hərfinin yerinə i hərfi yazılmışdır. Bu səhvi düzəltmək üçün bizə i hərfini silib ı hərfini yazmaq lazımdır. Kursoru həmin simvolun yanına yerləşdiririk. Kursoru səhv simvolun sağında və ya solunda yerləşdirməyinizdən asılı olaraq ya backspace ya da delete düyməsinə basaraq onu silin. Əgər kursor simvolun solundadırsa, delete düyməsindən istifadə edərək, yox əgər sağındadırsa, backspace düyməsindən istifadə edərək silin. Və sonra isə düzgün hərfi daxil edin. Bu qayda ilə onu silib yeni simvolu daxil edə bilərsiniz. Klaviaturadakı oxlardan istifadə etməklə yaxında olan səhv simvolların yanına kursoru çox rahatlıqla keçirə bilərsiniz. Məsələn, gördüyünüz kimi, burada Konstitusiya qanunu sözündə U hərfinin yerinə İ hərfi yazılmışdır. Kursoru bu simvolun yanına gətirmək üçün klaviaturadakı oxlardan da istifadə edə bilərsiniz. Basıb saxlayaraq, lazımı simvolun yanına keçmək olar. Keçdikdən sonra yenə də delete və ya backspace düymələrindən istifadə edərək hərfi silib, lazım olan hərfi daxil edə bilərsiniz. Fikri, mətnin hər hansı bir yerinə cəmləmək üçün mətnin xüsusi format qaydalarından istifadə edirlər. Rəngini, ölçüsünü və digər şrift atributlarını dəyişə bilərlər. Mətnin əsas format alətləri alətlər bağında home bölməsində yerləşir. Font qrupunda və daha ətraflı alətlərin əldə edilməsi üçün bu düyməyə basaraq açılmış font dialog pəncərəsində tapmaq olar. Gəlin bütün bunlara praktik şəkildə baxaq. Format əməliyyatına mətn fraqmentinin şriftini dəyişmək ilə başlayaq. Amma ilk öncə lazımı fraqmenti seçək. Fraqmenti seçdikdən sonra font qrupunda olan şrift menyusunu açıb istənilən birini seçmək olar. Standart olaraq hər zaman burada seçilmiş fraqmentin şrifti görsədilir. Gəlin, hər hansı bir şrifti seçilmiş fraqmentə tətbiq edək. Gördüyünüz kimi, bütün mətnin şriftini dəyişmək üçün isə mətni bütövlükdə seçmək lazımdır. Bütün mətni seçmək üçün yetər ki, Home bölməsindəki Edit qrupunda yerləşən Select düyməsinə basasınız və açılmış menyudan Select All əmrini verəsiniz. Bu qayda ilə sənəd daxilində olan bütün mətni seçdiniz. Bu əməliyyatı çox qısa bir yollanda həyata keçirə bilərsiniz. Yetər ki, klaviaturadakı Ctrl-A düymələrini basasınız. Nəzərinizə çatdırım ki, Word proqramı açıldığında yeni sənəd yaradılması ilə yanaşı, yazılacaq mətn üçün standart şrift, kalibri şrifti seçilir. Amma əgər siz yazacağınız mətnin şriftini kalibri şriftindən fərqli olmasını istəyirsinizsə, onu öncədən seçib, sonra yazmağa başlaya bilərsiniz. Amma düzdür, bu əməliyyatı sonradan da şriftin dəyişməsi üsulundan istifadə edərək dəyişə bilərsiniz. Diqqət etsəniz, şriftlər menyusunu açıb, sıçanın göstəricisini buradakı şriftlər üzərində gəzdirdiyimizdə, öncədən mətnin bu şriftlə necə görsənəcəyini sizə qabaqcadan göstərir. Əgər üzərində durduğunuz şrift sizi qane etmirsə, digər şriftlərin üzərinə də keçid edə bilərsiniz. Sizə lazım olan şrifti tapdıqdan sonra, üzərində bir dəfə sıçanın sol düyməsi ilə basın. Nəticədə seçdiyiniz şrift seçilmiş fraqmentə tətbiq ediləcəkdir. Şriftin ölçüsünü isə buradan dəyişirik. Və yaxud da bu düymələrin köməklə də onları böyüdüb və ya kiçildə bilərsiniz. Gəlin baxaq.
Hal-hazırda seçilmiş fraqmentimiz vardır və bu fraqmentin şriftinin ölçüsünü dəyişmək istəyiriksə, ya buradan, ya da bu düymələrin köməyi ilə onun ölçüsünü dəyişə bilərik və yaxud da kiçildirik. Yenə də, əgər bütün mətnin şrift ölçüsünü dəyişmək istəyirsinizsə, onu bütövlükdə seçib, sonra isə yeni ölçünü tətbiq edə bilərsiniz. Yazının registrini isə bu düymədən istifadə etməklə dəyişmək olar. Bu düyməyə basdıqda bizə bir neçə təklif veriləcəkdir. Gəlin bunlarla da tanış olaq. Öncədən hər hansı bir fraqmenti seçin. Gördüyünüz kimi, bizdə artıq öncədən seçilmiş fraqment vardır. Və buradan seçilmiş fraqmentə hər hansı bir formanı tətbiq edək. Məsələn, sentence case. Bu seçimi edəriksə, seçilmiş fraqmentin birinci sözünün birinci hərfi böyük registrdə, yəni böyük hərflə, yerdə qalan hərfləri isə kiçik hərflə, yəni kiçik registrdə olacaqdır. Gəlin baxaq. Və yaxud da lower case, yəni bütün cümlə kiçik hərflə. Gördüyünüz kimi. Və yaxud da upper case. Bu seçimi etməklə isə seçilmiş fraqmentin bütün hərflərini böyük registrə çevirə bilərik. Və yaxud da capitalize each word, yəni seçilmiş fraqmentdə olan bütün sözlərin birinci hərfi böyük, qalan hərfləri isə kiçik hərflə olacaqdır. Gördüyünüz kimi, bütün sözlərin birinci hərfi böyük, yerdə qalan hərflər isə kiçik hərflə yazıldı. Və yaxud da toggle case, yəni seçilmiş fraqmentin bütün sözlərinin birinci hərfi kiçik, qalan hərfləri isə böyük registrdə olacaqdır. Siz bu əməliyyatı həm bu menyudan, həm də klaviaturadakı shift və funksiya düymələrindən F3 düyməsini basmaqla həyata keçirə bilərsiniz. Gəlin baxaq. Fraqmenti seçdikdən sonra shift F3 düyməsinə basmaqla həmin formalar arasında dəyişiklik edə bilərsiniz. Sənəddəki mətnin hər hansı bir fraqmentinin daha gözə çarpacaq şəkildə işarələmək istəyirsinizsə, onun şriftini digərlərinə nisbətən qalınlaşdıra bilərsiniz. Adətən bu üsuldan başlıqların digər yazılardan fərqlənməsi üçün istifadə edirlər. Amma siz istəyinizə uyğun istifadə edə bilərsiniz. Bunun üçün lazımı fraqmenti seçək. Seçdikdən sonra yenə də Home bölməsindəki font qrupunda olan Bold düyməsinə basaq. Gördüyünüz kimi, seçilmiş fraqmentin şriftini qalınlaşdırdıq. Və ya yazıya kursiv forması vermək istəyirsinizsə, ilk olaraq fraqmenti seçin. Seçdikdən sonra yenə də font qrupunda olan Italic, yəni kursiv düyməsinə basın. Və ya yazıların altından xəttin çəkilməsini istəyirsinizsə, Underline düyməsinə basın. Amma ilk olaraq lazımı fraqmenti seçin. Seçdikdən sonra font qrupunda olan Underline düyməsinə basaq. Standart olaraq xətt bir xətt olur. Amma bu düyməyə basaraq açılmış menyudan digər xətt formalarını da tətbiq etmək olar. Nəzərinizə çatdırım ki, gördüyünüz Bold, Italic və Underline düymələrini qısa yollardan da istifadə etməklə tətbiq edə bilərik. Bold, Ctrl-B düyməsinə basaraq tətbiq etmək olar. Italic, Ctrl-I düyməsinə basaraq tətbiq etmək olar. Underline, Ctrl-U düyməsinə basaraq tətbiq etmək olar. Nəzərinizə çatdırım ki, biz ancaq seçilmiş fraqmentlərin üzərində format əməliyyatlarını apardıq. Format əməliyyatları məhz bu qaydada aparılır.
Amma font qrupundakı format alətlərini fraqmentləri seçmədən belə istifadə etmək olar. Əgər fraqmenti seçmədən bu düymələrdən hər hansı birinə basarsınızsa və ya bu format xüsusiyyətlərini dəyişərsinizsə, onda kursorun cari yerindən başlayaraq bu düymələrdən istifadə edərək müəyyən etdiyiniz parametrlər yeni yazılacaq mətnə aid olacaqdır. Gəlin baxaq. Kursorumuzun yerini müəyyən edirik. Daha sonra buradan hər hansı bir format xüsusiyyətini tətbiq edirik. Deyək, şrifti dəyişək. Ona ölçü verək. Standart 11 olduğunu bilirik. Buradan 12 ölçüsünü müəyyən edək. Qalın olmasını təmin edək və altından deyək, xətt çəkilməsini də təmin edək. İndi isə yazımıza yazmağa başlayaq. Gördüyünüz kimi, müəyyən etdiyimiz parametrlər kursorun cari yerləşdiyi yerdən başlayaraq yazdığımız yeni yazıya tətbiq edildi. Bəzən hər hansı bir yazı fraqmenti üzərindən xəttin çəkilməsi ehtiyacı ilə qarşılaşa bilərsiniz. Word proqramı bu imkanı da istifadəçilərə verir. Lazımlı fraqmenti seçib, font qrupunda yerləşən Strike Through, yəni üzərindən xətt düyməsini basırıq. Bu qayda ilə seçilmiş fraqmentin üzərindən xətti çəkə bilərik. Bir deyil, iki xəttin çəkilməyini istəyirsinizsə, font qrupunda olan bu düyməyə basın. Qarşınızda format əməliyyatları üçün daha çox alətlərin olduğu font dialog pəncərəsi açılacaqdır. Burada gördüyünüz kimi Effect Strike Through seçilidir. Buna səbəb artıq seçilmiş fraqmentin üzərində bir xəttin olmasıdır. İkinci xətti də çəkmək istəyirsinizsə, Double Strike Through seçimini edin. Seçim etdikdən sonra OK düyməsinə basın. Gördüyünüz kimi. Font qrupunda olan digər bir alətimiz Text Highlight Color alətidir. Bu alətin köməyi ilə istənilən mətn fraqmentini rənglə qeyd etmək, işarələmək olar. Bu düyməyə basaraq açılmış menyudan istənilən bir rəngi seçin. Sonra seçirmiş kimi lazımı fraqmenti sıçanın göstəricisi ilə seçin. Gördüyünüz kimi seçdiyimiz fraqment müəyyən etdiyimiz rənglə işarələndi. Bu aləti seçdiyimizdə gördüyünüz kimi kursorun göstəricisi müəyyən bir forma alır. Bu rejimdən çıxmaq üçün yetər ki Escape düyməsinə basasınız və yaxud da bu düymənin üzərinə də bir dəfə basa bilərsiniz. Bildiyimiz kimi hər zaman yeni sənəddə yazı yazmağa başladıqda şriftin rəngi qara rəngdə olur. Bu standart rəngdir. Amma siz bu rəngi də dəyişə bilərsiniz. Gördüyünüz kimi, qarşımızda olan mətnin şrifti qara rəngdədir. Əgər istənilən bir mətn fraqmentinin şriftinin rəngini dəyişmək istəyirsinizsə, ilk öncə onu seçin. Seçdikdən sonra font qrupunda olan Font Color menüsünü açın. Automatic qara, yəni avtomatik olaraq hər zaman qara rəng seçili olur. Amma biz buradan digər rəngi də seçə bilərik. Diqqətlə baxsanız, sıçanın göstəricisini rənglərin üzərində gəzdirdiyimizdə öncədən bizə onun nəticəsini göstərəcəkdir. Buradakı rənglər sizi qane etmirsə, More Colors düyməsinə basaraq açılmış menyuda Custom alt pəncərəsinə daxil olub, sıçanın göstəricisini istənilən bir yerdə basaraq yeni rəng ala bilərsiniz. Və bu sürütkəncdən də istifadə edərək aldığınız rəngin tündlüyü və açıqlığına görə də rəngi müəyyən edə bilərsiniz. İstədiyiniz rəngi aldıqdan sonra OK düyməsinə basın. Yox, əgər rəngi deyil, digər rəng rejimlərindən də istifadə etmək istəyirsinizsə, ya gradient, buradan istədiyiniz rəngi verə bilərsiniz
ya da More Gradient düyməsinə basaraq açılmış menüda istənilən digər bir gradient formasında tətbiq etmək olar. Müəyyən etdikdən sonra Close düyməsinə basın. Və diqqətlə baxsanız, müəyyən etdiyimiz gradient tipli rəng yazımıza tətbiq edildi. Və ya yazılara mətn effekti tətbiq etmək istəyirsinizsə, text effect alətindən də istifadə edə bilərsiniz. Amma ilk öncə lazımı fraqmenti seçin. Seçdikdən sonra text effect menüsünü açaraq lazımı effekti seçin. Effekti tətbiq etməyinizə baxmayaraq, onun rəngində də dəyişiklik etmək olar. Yenə də onu seçib, Font Color menüsünü açaraq, buradan yeni rəng tətbiq edə bilərsiniz. Ölçüsü sizi qane etmirsə, yenə də Font Size menüsünü açaraq, yeni ölçü tətbiq etmək olar. Və nəhayət, font qrupunda olan format alətlərindən Clear Format aləti ilə də tanış olaq. Bu alətin köməyi ilə fraqmentə tətbiq etdiyiniz bütün format xüsusiyyətlərini silməklə onu öz standart formasına qaytara bilərsiniz. Məsələn, bu fraqmenti seçək. Gördüyünüz kimi, müəyyən format xüsusiyyəti tətbiq etmişik. Bunu silmək üçün fraqmenti seçdikdən sonra font qrupunda olan Clear Formatting düyməsinə basaq. Gördüyünüz kimi, onu öz əvvəlki formasına qaytardıq. Yəni, format xüsusiyyəti tətbiq edilməmiş formasına. İndi isə yazıya tətbiq edə biləcəyimiz yazı stillərinə baxaq. Bu stillərə, öncədən onlara müəyyən format xüsusiyyətlərə tətbiq edilmiş hazır şablonlarda demək olar. Gəlin bunların da istifadə qaydasına baxaq. Bunların da istifadəsi çox asan bir əməliyyatdır. Yetər ki, fraqmenti seçib, Home bölməsindəki stil qrupunda yerləşən menyunu açaraq hər hansı bir stili tətbiq edək. Məsələn, əgər bu yazını başlıq olaraq format etmək istəyiriksə, onu bu qayda seçdikdən sonra Style qrupunda yerləşən bu menyunu açaraq Heading 1 və yaxud da Heading 2 və yaxud da Heading 3 seçimini edək. Gəlin Heading 1 seçimini edək. Bu qayda ilə seçilmiş fraqmenti müəyyən stillə format etdik. Bəzən olur ki, yazını hər hansı bir fraqmentin və ya simvolun üstündə üst indeks kimi və ya aşağısında alt indeks kimi yazmaq istəyə bilərsiniz. Gördüyünüz bu nümunələr kimi. Gəlin H2O yazaq. Bunun üçün H hərfini yazıb, font qrupunda olan Subscript düyməsinə basaraq 2 rəqəmini yazırsınız, sonra bir daha üzərinə basaraq həmin rejimdən çıxaraq O hərfinə basırsınız. Və yaxud da 9 üstü 2, yəni 9-un kvadratı. Bunun üçün də ilk olaraq 9 rəqəmini yazırsınız, sonra isə font qrupunda olan Superscript düyməsinə basaraq 2 rəqəmini yazırsınız. Və bir daha həmin alətin üzərində sıçan sol düyməsi ilə basaraq həmin rejimdən çıxırsınız. Sənədə redaktə etdiyimiz zaman apardığımız əməliyyatlardan biri də seçmə əməliyyatıdır. Seçmə əməliyyatından istifadəçilər mətni silmək üçün, yerini dəyişmək üçün və ya mətn fraqmentini format etmək üçün və s. məqsədlər üçün istifadə edirlər. İstifadəçilər seçmə əməliyyatını iki üsulla həyata keçirə bilərlər. Biri klaviatura vasitəsilə, ikincisi isə sıçanın köməyi ilə. Gəlin hər iki üsulla tanış olaq. Mətn fraqmentini klaviatura vasitəsilə seçmək üçün kursoru seçmək istədiyiniz fraqmentin birinci simvolunun qarşısında yerləşdirin.
Yerləşdirdikdən sonra Shift düyməsini basıb saxlayın. Sonra isə fraqmentin axırına keçmək üçün lazım olan klaviaturadakı düyməni və ya düymələr kombinasiyasını basın. Nəticədə lazımı fraqment seçiləcəkdir. Və seçilmiş fraqment isə göy rəngdə seçili vəziyyətdə olacaqdır. Və Shift düyməsini ötürün. Kursoru fraqmentin axırına keçirmək üçün istifadə edilən düymələrlə tanış olaq. Shift və sağ istiqaməti göstərən ox. Bu düymələri basarıqsa, kursorun cari yerləşdiyi yerdən başlayaraq simvolları bir-bir seçəcəkdir. Və yaxud, əgər kursoru seçmək istədiyimiz fraqmentin axıncı simvolunun qarşısında yerləşdirmişiksə, Shift-i basıb saxlayaraq sol istiqaməti göstərən oxu bastıqda axırıncı simvoldan sol istiqamətdə bütün simvolları bir-bir seçəcəkdir. Shift və Home düymələri. Shift Home kursorun cari yerləşdiyi yerdən sətrin əvvəlinə kimi mətn fraqmentini seçir. Hal-hazırda kursorumuz məhz sətrin başlanğıcında olduğu üçün Shift Home düymələrini bastıqda heç bir dəyişiklik görmürük. Amma ya kursoru burada yerləşdirərəmsə və yaxud da fərq etmir burada, Shift və Home düymələrini basaramsa, kursorun cari yerləşdiyi yerdən başlayaraq sətrin əvvəlinə qədər bütün simvolları seçəcəkdir. Və yaxud da əksinə, Shift End düymələrini basaramsa, kursorun cari yerləşdiyi yerdən sətrin axırına kimi mətn fraqmentini seçəcəkdir. Və yaxud da Shift Page Up düyməsi. Əgər biz bu düymələri basarıqsa, kursorun cari yerləşdiyi yerdən ekranın yuxarı sətrində kimi mətn fraqmentini seçəcəkdir. Və yaxud da Shift Page Down, kursorun cari yerləşdiyi yerdən ekranın aşağı sətrində kimi mətn fraqmentini seçəcəkdir. Seçilmə rejimindən çıxmaq üçün yetər ki, sizin sol düyməsi ilə bir dəfə basasınız. Hazırladığınız mətndəki bütün obyektləri, bura həm də qrafik obyektlər daxildir, bütövlükdə seçmək istəsəniz, yetər ki, Ctrl-A düymələrinə basasınız. Nəticədə, sənəddə olan bütün obyektlər seçiləcəkdir. Bu əməliyyatı həm də Ctrl və 5 düymələrinə basmaqla da həyata keçirə bilərsiniz. Əgər Ctrl 5 düymələrindən istifadə etsəniz, onda 5 rəqəmini klaviaturadakı sağ tərəfdə yerləşən rəqəmlər blokunda basmağınız lazımdır. Mətn fraqmentinin sıçan vasitəsilə seçilməsinin 2 üsulu vardır. Basmaqla və ya basıb dartmaqla. Sıçanın düyməsinə basıb dartmaqla mətn fraqmentinin seçilmə üsulu deyərdim ki, istifadəçilər tərəfindən ən çox istifadə edilən üsuldur. Bunun üçün sıçanın göstəricisini seçmək istədiyiniz fraqmentin əvvəlinə gətirin. Sol düyməni basıb saxlayın. Düyməni ötürmədən göstəricini fraqmentin axırına aparın. Və yaxud da digər sözləri də bu qayda ilə ardıcıllıqla seçə bilərsiniz. Nəticədə lazımı fraqment seçiləcəkdir və sol düyməni ötürün. Seçilmə rejimindən çıxmaq üçün yetər ki, sıçanın sol düyməsinə bir dəfə basasınız. Digər bir üsul, seçilməsi lazım olan fraqmentin üzərində sıçanın sol düyməsinə basaraq seçmə üsuludur. Seçmək istədiyimiz sözün üstünə sıçanın göstəricisini gətirərək, iki dəfə bastıqda həmin sözü seçə bilərik. Yox, əgər üç dəfə basarıqsa, abzası seçmiş oluruq. Digər bir üsulla da tanış olaq.
kursoru seçmək istədiyimiz fragmentin əvvəlində yerləşdirərək, Shift düyməsinə basaraq, kursoru bir daha seçmək istədiyimiz fragmentin axırında basırıq. Nəticədə həmin fragmenti seçmiş oluruq. Fragment dedikdə bu ya söz ola bilər, ya abzas və yaxud da sözdə hər hansı simvol ardıcalığını da seçə bilərsiniz. Məsələn deyək, bu qaydada. Seçmə əməliyyatını apardıqdan sonra istifadəçilər seçilmiş fraqment üzərində istənilən əməliyyatı apara bilərlər. Bu əməliyyatlara fraqmentin silinməsi, fraqmentin format edilməsi və ya yerinin dəyişdirilməsi kimi əməliyyatları misal çəkmək olar. Məsələn, deyək biz Azərbaycan sözünü seçmişik və bu sözü şriftinin qalın olmasını istəyirik. Bunun üçün seçdikdən sonra Home bölməsində font qrupunda yerləşən Bold düyməsinə basırıq və nəticədə həmin sözün şriftinin qalın yazılmasını təmin edirik. İndi isə gəlin, mətnin redaktə edilməsi zamanı gərəkli olan bir neçə yeni əmrlər və funksiyalarla da tanış olaq. Bura mətn fraqmentinin nüsxəsinin çıxarılması və yerinin dəyişdirilməsi, bir mətn fraqmentinə tətbiq edilmiş format xüsusiyyətlərini digər mətn fraqmentinə də tətbiq edilməsi, daha doğrusu köçürülməsi, sənəddə hər hansı bir yeri sonradan redaktə etmək üçün işarələnməsi, mətn fraqmentinin axtarıb tapılması, tapılmış fraqmentin digər fraqmentlə əvəz edilməsi kimi funksiyaları misal çəkmək olar. Gəlin bunlara praktik şəkildə baxaq. İlk olaraq, format xüsusiyyətlərinin köçürülməsinə baxaq. Məsələn, gördüyünüz bu mətn fraqmentinə xüsusi format xüsusiyyəti tətbiq etmişik. Bu format xüsusiyyətlərini bu fraqmentlərə də tətbiq etmək üçün bu fraqmenti seçib Clipboard qrupunda yerləşən gördüyünüz Format Painter əmrindən istifadə edirik. Düyməyə basaraq hansı fraqmentlərə tətbiq edəcəyik, həmin fraqmentləri seçirik. Gördüyünüz kimi seçdikdən sonra bu fraqmentə tətbiq edilmiş format xüsusiyyətləri bu fraqmentlərə də tətbiq edildi. Tətbiq edilmiş format xüsusiyyətlərini silmək üçün, yəni silib standart yazı formasına qaytarmaq üçün mətn fraqmentini seçib font qrupunda yerləşən gördüyünüz Clear Formatting düyməsinə basırıq. Nəticədə format olunmuş fraqment öz standart, yəni format edilməmiş formasına qayıdacaq. İndi isə mətn fraqmentinin yerinin dəyişdirilməsi və köçürülməsi üçün lazım olan əmrlərlə tanış olaq. Windows əməliyyat sisteminin mübadilə buferi adlandırılan xüsusi yaddaşı mövcuddur. Harda ki, müxtəlif proqramlar mətn və digər məlumatlarını sonradan istifadə etmək üçün saxlaya bilərlər. Bu imkan sayəsində biz müxtəlif proqramlar arasında məlumat mübadiləsini həyata keçirə bilərik. Həmçinin bu imkan sayəsində proqram öz daxilində olan məlumatların yerinin dəyişdirilməsi və nüsxəsinin çıxarılması əməliyyatlarını da həyata keçirmək üçün istifadə edə bilər. Məsələn, mətn redaktor olan Word 2010 proqramında istənilən bir sənədi açıb lazımi fraqmenti seçib ya yerini dəyişə bilərik, ya da nüsxəsini çıxara bilərik. Gəlin buna praktik şəkildə baxaq. Deyək, gördüyünüz bu mətn fraqmentinin nüsxəsini çıxararaq başqa bir yerdə yerləşdirmək lazımdır. Bunun üçün onu bu qaydada seçib daha sonra üzərində yaz sıçanın sağ düyməsini basaraq açılmış kontekst menüdən copy əmrini veririk. Ya home bölməsindəki clipboard qrupunda yerləşən gördüyünüz copy düyməsinə basırıq. Ya da qısa yoldan istifadə edərək Ctrl-C düymələrinə basmaqla fraqmenti mübadilə buferinə köçürürük. Əgər mübadilə buferini açmaq istəyirsinizsə, yenə də home bölməsində olan Clipboard qrupunda yerləşən bu düyməyə basırsınız. Və diqqət etsəniz, seçib üzərində copy əmrini verdiyiniz fraqmentin mübadilə buferinə düşdüyünü görə bilərsiniz.
Və əgər fraqment mübadilə buferində yerləşibsə, onu istədiyiniz bir yerdə paste düyməsinə basaraq yerləşdirə bilərsiniz. İlk olaraq, kursoru fraqmenti yerləşdirmək istədiyiniz yerdə yerləşdirin. Deyək fraqmenti, gördüyünüz bu yerdə yerləşdirmək istəyirik. Yeri müəyyən etdikdən sonra, ya sıçanın sağ düyməsini basaraq açılmış kontekst menüda Paste Options qrupunda yerləşən metodlardan istifadə edirsiniz, ya Clipboard qrupunda yerləşən gördüyünüz bu Paste düyməsinə basırsınız, ya Clipboard, yəni mübadilə buferində olan fraqmentin üzərində bir dəfə basırsınız, ya da qısa yollardan istifadə edərək Ctrl-V düyməsinə basaraq da yerləşdirə bilərsiniz. Dediyimiz kimi, biz fraqmentin nüsxəsini köçürtdük. Yox, əgər mətn fraqmentinin nüsxəsinin çıxarılması deyil, yerinin dəyişdirilməsi gərəkdirsə, onda lazımı fraqmenti seçib, ya üzərində sıçanın sağ düyməsini basaraq açılmış kontekst menüdən cut əmrini verirsiniz, ya Clipboard qrupunda yerləşən gördüyünüz bu cut düyməsinə basırsınız, ya da qısa yollardan istifadə edərək Ctrl-X düyməsinə basırsınız. Gördüyünüz kimi, fraqment öz yerindən kəsildi, yəni bilavasitə silindi. İndi isə yerləşdirmək istədiyiniz yeri seçirsiniz. Deyək, biz istəyirik, həmin fraqmenti bura köçürək. Kursoru həmin yerdə yerləşdirdikdən sonra, onu bura yerləşdirmək istəyiriksə, bir neçə üsuldan istifadə edə bilərik. Ya sıçanın sağ düyməsini basaraq, yenə də açılmış kontekst menüdən Paste Options qrupunda yerləşən metodlardan birindən istifadə edirik. Ya Clipboard qrupunda yerləşən Paste düyməsinə basırıq. Ya da mübadilə buferində olan fraqmentin üzərində bir dəfə basırıq. Gördüyünüz kimi, bu qaydada fraqmentin yerini dəyişdik. Microsoft Office paketinin mübadilə buferi Windows əməliyyat sisteminin mübadilə buferindən onunla fərqlənir ki, Office paketinə məxsus buferdə 24 ədəd fraqment saxlamaq olar. Windows-da isə cəmi 1 ədəd. 25-cini köçürəndə isə buferdəkilərdən biri silinir. Hal-hazırda mübadilə buferində neçə obyektin olduğunu isə buradan görə bilərsiniz. Hal-hazırda 24 obyekt olduğunu bizə göstərir. Əgər yeni fraqmenti də əlavə edərsinizsə, məsələn seçib copy əmrinə basarsınızsa və yaxud da cut, bu fraqmentlərdən hər hansı biri silinərək onun yerinə növbəti fraqment əlavə olunacaqdır. Yəni, bildiyimiz kimi, say 24 rəqəmini aşmayacaqdır. Burada gördüyünüz Paste All və Clear All düymələrinə də baxaq. Paste All onu göstərir ki, əgər biz bu düyməyə basarıqsa, burada olan bütün fraqment eyni anda sənədə əlavə olunacaqdır. Clear All düyməsinə basarıqsa, mübadilə buferində olan bütün obyektləri silmək olar. Və yaxud da burada olan bütün obyektləri bir-birdə istədiyimiz yerdə yerləşdirə bilərik. Biz sizinlə bu haqda biraz əvvəl danışdıq. Gəlin bir daha bu əməliyyatı təkrar edək. Məsələn, deyək, gördünüz Azərbaycan dövlətinin bayrağını istədiyimiz bir yerdə yerləşdirək. Yenə də ilk olaraq yerləşdirmək istədiyimiz yeri seçirik, kursoru yenə həmin yerdə yerləşdiririk və mübadilə buferində obyektin üzərinə bir dəfə basırıq və onu müəyyən etdiyimiz yerdə yerləşdirdik. Mətnin redaktəsi zamanı yerinə yetirilmiş əməliyyatları ləğv etmək olar. Yəni, əgər siz redaktə əməliyyatlarını həyata keçirdiyiniz zaman səhvən nəticəsi istənilməz olan bir əmri verdinizsə, həmin əmri ləğv edə bilərsiniz. Məsələn, deyək, bu fraqmenti seçib səhvən delete düyməsinə basaraq silmişiksə və əgər yerinə yetirdiyimiz bu əməliyyatı ləğv etmək istəsək, onda çox vaxt istifadə edilən düymələr panelində undo əmrindən istifadə edə bilərik. Gördüyünüz kimi,
axırıncı dəfə verdiyimiz əmri bu qayda ilə ləğv etdik. Gördüyünüz redo əmri isə undo əmri ilə ləğv etdiyiniz əmri bir daha yerinə yetirə bilər. Yəni məgər redo düyməsinə basaramsa, əmri bir daha təkrar edəcəkdir. Yəni bilavasitə onu ekrandan bir daha siləcəkdir. Bu əməliyyatları qısa yollardan istifadə etməklə də həyata keçirmək olar. Undo əmrini yerinə yetirmək üçün yetər ki, Ctrl-Z düymələrinə basasınız. Yox əgər redo əmrini tətbiq etmək istəyirsinizsə, onda Ctrl-Y düyməsindən istifadə edə bilərsiniz. Amma nəzərinizə çatdırım ki, bütün əmrləri ləğv etmək olmaz. Məsələn, deyək sənədin yaddaşa verilməsi əmrini tətbiq etmişsinizsə və ya sənədi çap olunması əmrini tətbiq etmişsinizsə, onları ləğv etmək olmaz. Microsoft Word proqramında böyük həcmli sənədlərlə işlədikdə işin sürətləndirilməsi və asanlaşdırılması üçün axtarış və əvəz etmə əməliyyatlarından da istifadə etmək olar. Mətn redaktoru Word 2010 proqramı nəinki mətndə olan hərf və ya söz birləşmələrini axtarmağa, həm də tapılmış sözlərin avtomatik əvəz edilməsini imkanlarını da verir. Axtarışın dəqiq aparılması üçün kodlardan və əvəzləyici işarələrdən də istifadə edə bilərsiniz. Mətndə hər hansı bir sözü və ya söz birləşməsini axtarıb tapmaq istəsəniz, Home bölməsindəki Editing qrupunda yerləşən Find düyməsinə basırsınız. Və ya bu əmri yerinə yetirmək üçün F7 düyməsinə də basa bilərsiniz. Bu zaman proqramın pəncərəsinin sol tərəfində Navigation paneli açılacaqdır. Axtarış üçün yetər ki, Search Document sətrində lazımlı sözü daxil edəsiniz. Məsələn, sözü daxil etdikdən sonra Enter düyməsinə basmağa gərək yoxdur. Siz sözü daxil etdiyiniz zaman sənəd daxilində olan həmin sözlərin olduğu bütün mətn fraqmentləri siyahı şəklində panelə çıxacaqdır. Yetər ki, həmin fraqmentin birinin üzərində basasınız. Kursor dərhal həmin fraqmenti keçəcəkdir. Mətnin axtarılmasının digər bir üsulu da vardır. Bunun üçün Home bölməsindəki Editing qrupunda yerləşən Replace düyməsinə basın. Qarşınızda Find and Replace, yəni Tap və Əvəz et dialog pəncərəsi çıxacaqdır. Və bu dialog pəncərənin Find alt bölməsində axtarılan sözü və ya söz birləşməsini daxil edib Find düyməsinə basın. Deyək, məsələn, Azərbaycan sözünü daxil edib Find Next düyməsinə basırıq. Kursorun yerləşdiyi yerdən başlayaraq lazımı sözü tapacaqdır. Gördüyünüz kimi. Axtarış zamanı dialog pəncərə növbəti axtarışı həyata keçirmək üçün açıq qalacaqdır. Və növbəti axtarışı həyata keçirmək üçün yenə bir daha Find Next düyməsinə basa bilərsiniz. Gördüyünüz kimi, bu qayda ilə axtardığınız söz harda yerləşirsə, ona keçid etmək olar. Əgər tapılmış sözü digər bir sözlə əvəz etmək istəsəniz, Replace bölməsinə daxil olun. Gördüyünüz kimi, Find What, yəni nəyi tapmalı, Replace With, tapılmış sözü nə ilə əvəz edilməlidirsə, bura daxil edirik. Yazıb Replace düyməsinə basa bilərik. Gördüyünüz kimi. Axtardığınız söz gördüyünüz kimi mətndə bir neçə yerdə yerləşə bilər və onların hamısını tapıb əvəz etmək istədiyiniz sözlə əvəz olunmasını istəyirsinizsə, onda Replace deyil, Replace All düyməsinə basırsınız. Bu zaman axtardığınız söz mətndə tapılaraq hamısı dəyişdiriləcəkdir. Əvəz etmə əməliyyatı bitdikdən sonra qarşınıza əməliyyatın bitdiyi haqqında məlumat çıxacaqdır və 43 ədəd dəyişiklik edildiyini göstərəcəkdir.
İndi isə sənəddə hər hansı bir yeri necə işarələyirlər ona baxaq. Adətən sənəd böyük həcmli olduqda, sonradan redaktə ediləcəyini planlaşdırdığınız yer olarsa, onu işarələyə bilərsiniz. Bu sizə həmin yeri sonradan çox asanlıqla tapmağa köməklik edə bilər. Gəlin baxaq, bunu necə edirlər. Məsələn, deyək. Siz bu fraqmenti ya format edəcəksiniz, ya da ardını yazmağı planlaşdırırsınız. Bu yeri sonradan axtarıb tapmaq çətinlik yaratmasın deyə işarələmək olar. Bunun üçün həmin fraqmenti seçib, Insert bölməsindən Links qrupunda yerləşən Bookmark düyməsinə basırsınız və həmin yerə müəyyən bir ad verirsiniz. Məsələn, deyək, yeri dövlət gerbi adı ilə adlandıraq. Nəzərinizə çatdırım ki, ad əgər iki sözdən ibarət olacaqsa, arasında məsafə işarəsi olmamalıdır. Adı daxil etdikdən sonra Add düyməsinə basın və bu yer müəyyən bir adla işarələndi. Və sonradan həmin yerə keçid etmək istədikdə, deyək məsələn, sənədi açmışsınız, həmin yerə keçid etmək istədikdə Home bölməsindən Replace düyməsinə basın. Və açılmış dialog pəncərədə Go to alt bölməsinə daxil olaraq Go to what? Hara keçmək istədiyiniz isə buradan seçirsiniz. Gördüyünüz kimi burada müxtəlif variantlar verir. Page. Əgər hər hansı bir səhifəyə keçid etmək istəyirsinizsə, Page seçimini edib həmin səhifənin nömrəsini bura daxil edirsiniz. Section, line və s. Line. Hər hansı bir sətrə keçid etmək istədikdə sətrin nömrəsini daxil edirsiniz. Bookmark. İşarələnmiş hər hansı bir yerə keçid etmək istədikdə bookmarkı seçib mövcud işarələnmiş bu siyahıda görə bilərsiniz. Və siyahıdan lazım olanı seçib Go to düyməsinə basaraq həmin yerə keçid etmək olar. Keçid etdikdən sonra isə fraqmenti redaktə edə bilərsiniz. Gördüyünüz kimi bu sizin işinizi asanlaşdırır. Mətnin redaktəsi zamanı simvollar iki rejimdə daxil edilir. Daxil etmə və əvəzləmə rejimlərində. Daxil etmə rejimində, hansı ki proqramı açdığımızda işə düşür, daxil edilən simvol sətri aralayaraq sağ tərəfdə qalan hissəni daxil ediləcək simvol qədər sağ tərəfə çəkir. Məsələn, kursoru burada yerləşdirib, sözü daxil edirik. Gördüyünüz kimi, sözü daxil etdiyimizdə sağ tərəfdə qalan hissə sağ tərəfə daxil edilən simvol qədər çəkildi. İkinci rejim isə dediyimiz kimi əvəz etmə rejimidir. Bu rejimdə simvollar kursoru yerləşdirdiyimiz yerdən daxil edilərək özündən sağ tərəfdə qalan simvolları siləcəkdir. Dediyimiz kimi, sənəd açıldığında bu rejimlərdən daxil etmə rejimi seçil olur. Amma bu iki rejim arasında dəyişiklik etmək istəsəniz, status panelində sıçanın sağ düyməsinə basaraq açılmış menüdən Overtip Insert seçimini edin. Və bundan sonra bu iki rejim arasında dəyişiklik etmək istəsəniz, yetər ki, bu göstəricinin üzərində bir dəfə sıçanın sol düyməsi ilə basasınız. Overtip rejiminə keçirdikdən sonra əvəz etmə rejimi işə düşəcəkdir və sözü daxil edin. Diqqətlə baxın, biz simvolları daxil etdiyimizdə kursordan sağda qalan simvollar silinərək yeni simvollar daxil ediləcəkdir. Bu rejimlər arasında dəyişikliyi hətta klaviaturada olan Insert düyməsinə basaraq da dəyişə bilərsiniz.